Salam əziz qardaşlar, əziz izləyicilər. Gördünüz bu balalı şişəklər satılır. Bax bunların hamısı birinci qarına doğub. Əziz qardaşlarımız. Bax bunların hamısı birinci qarınadır, ikinci qarınadır. Gəlib buyurub ala bilərsiniz. İçində 25 dənə də bax belə qızıl yelir. 2-3 dənə doğası heyvan var. 25-i bax belə 2-3 dənə doğasıdır. Qoyunda da gördüyünüz kimi balalar da bax belə hamısı da əmirləşiblər. Hamısı əmli. Bax bunların hamısı bax 1-2-dir əziz qardaşlar. Birinci, ikinci qədər belə balalı şişəklərdir. Buyurub gəlib ala bilərsiniz. Maşallah olsun. Bax bunlar da yetkilər. Hala görürsünüz onu. Hamısı qızıl yerini boğazlarında. Hamısı. Ləyəqli şişəklərdir. Birinci, ikinci qarına Kəlbəcərdən qoyun gəlib. Qoyun da satdığa çıxıb. Sentyabrın 30-unu günüdür büyünləri. Əziz qardaşlar. Maşallah olsun. Ləyəqli super heyvanlardır. Super. Bircə qarın da qaraxan işi. Bax bunların hamısı 1-2-dir. Hamısı. Hamısı bax balalar dolulardır. Ləyəqli heyvanlardır. Görsünüz bax bunlar. Bax, bax, bax. Bax balası da bax qara quzdur. Qomralı şişəyəm alası bax qızı kəra quzdur. Bax gördünüz kimi. İkinci qarınadır. Görürsünüz qardaşlar. Ləyəqli super heyvanlardır. Super. Gördünüz kimi. Bax, bax, bax. Hamısı birinci, ikinci qarınadır. Köm alan olsa da köm də razı açıb verərik. İstisə də satarıq. Maşallah olsun. Görürsünüz əziz qardaşlar. O yekə quzularının anası gənə dubariyə gənə qoşdan çıxıb. Bax bu quzuların anası. Bax bunlar hamısı bax görürsünüz. Bax birinci qarınadır. Hamısı birinci qarınadır bunların. İnşallah alan qardaşlar əlaqə saxlayıb gəlib götürə bilər. Bax bu heyvanlardır. Super. Görürsünüz qardaşlar bax. Bunlardır.